2020-2021-ci tədris ili üçün ali məktəblərin və 11 illik təhsil bazasında orta ixtisas təhsili müəssisələrinin xüsusi qabiliyyət tələb edən ixtisaslarına qəbul olmaq istəyən abituriyentlərin, o cümlədən subbakalavrlar qabiliyyət imtihanında iştirak üçün qeydiyyat bugün saat 23:59-da başa çatacaq. Abituriyentlər və subbakalavrlar Dövlət İmtihan Mərkəzinin saytında qeydiyyatdan keçməlidirlər. Subbakalavrlar qabiliyyət imtihanı komissiyalarından qeydiyyatdan keçərkən aldıqları orta ixtisas təhsilinə uyğun ali təhsil üzrə ixtisasları seçə bilirlər. Hər bir abituriyent subbakalavr ən çoxu 2 istiqamət üzrə 6 komissiyadan qeydiyyatdan keçə bilər. İmtihan nəticələri bəlli olmayan abituriyentlər nəticələri elan olunduqdan sonra müsabiqə şərtlərini ödədikləri halda qeydiyyatdan keçə biləcəklər. Bunun üçün əlavə qeydiyyat günləri elan olunacaq.